Kanala abone olmağı və bildirişlər açmağı unutma. Babaş. Hazırlar abi, kimsə mindirdin maşınına aparır. Ala, Nahid də öldü. Ha, deyəsən. Ala, mənim bir dənə bu bayaq bizlə bir yerdə orada neftə başlayan qaqaş apardı. Qaqaş dediyim adamdır, böyük adamda 30 yaş falan var, deyəsən qaqaş deyə yazdım. Cey, sağ olsun. Heykəl kimi götürdü, apardı xəstəxanaya kimi. Böyük maşınla. Ala, yekə böyük maşınla, nə? Sağ olsun, gəldi məni apardı. Atağ abi, şəhərdə çox gözəl insanlar var. Gəldi, apardı məni. Dirildim. Həkim bəy də sağ olsun. Neçəncə dəfə görüşürük həkim bəylə? Həkim bəy sağ olsun hər dəfə. Daha doğrusu mənə heç nə olmamışdı, sən olmuşdu olan. Ala, mindirdim maşını, göyüb maşına. Nədir o, BMW oxşuyur. Xəstəxananın qabağında gözləyirəm də bura, sən onda. Ay Allah, nətər partlayış idi ya, o. Burad, bu şəhərə gələndən görmədiyim qalmadı. Yəni, o bilsəydim ki, ötməzdim. Salam mülük. Babaş, biz niyə bugünə çıxdik, babaş? Salam, necə? Ya, babaşla, nəm, təşəkkürlər, dostumu gətirdiniz, sağaltdınız falan xəstəxanaya. Ha, dəyməz, dəyməz. Şey, qardaş, 2000 verərcə. İndi mən onu sizə burdan atacağım da, düz deyil. Bank hesabından, burad, bank hesabından. Burad, 13000 pul lazımdır, gedək qarpızları doğrayaq da, məndə 50 dənə qarpız var. Zibrə düşdü ya, yaxşı. Sən öl. Apar da mən qarpızları, burad, babura çıx. Nahid ana, öldü o. Aa, nə bilim, Nahidin maşını da orada qaldı. Velosipedi də, nə bilim, o dranduleti də orada qaldı. Gəl vesibəti tapaq, götürək şeydir, sürə gidək. O niyə partladı ya durduq yerə? O maşını döndürəndə harasa ilişdi, bak partladı. Partlayan da özü də öldü, biz də öldük. Nahid, nə dər sənə? Sən? Maa, sək düzəmişəm o. Şəhə. Brat, nətər baş verdi o bütün hamısı. Bəyək, stresdən siqaret çəkir, ey bayaqdan. Çağırdayı bizə sesi görmüydü. Bizi sağ olsun, yaxşı bir insan gətirdi, apardı, yaxşı bir həkim sağaltdı. Sizi, demək, bir nəfəl tanımadımadan, babaşı da qardaşım gətirdi. Nadin yandasan. Ha, fikir verdi ya. Hə, bu ta... Hə, on yandayım, gəl. On yandayım, gəl. Gəlim. Nə yapıyonuz? Nə, Murat? Bax, mən 50 dənə qarpızım var, onu kəsməliyəm, ondan sonra biraz pul qazanmalıyam, qəşək bir dənə maşını alım. Sən kim gətirdi bura? Mən ekspres. Getim kimi qaldın elə, can. İkisi də nə tərbiyyətim daha, biri verdiyirəm. Sən onu deyəndən sonra heç bir saniyə keçmədi. Mən ne dedim? Babaş, benim mi? Cumhurbaşı patladı. Mənə deyirsə, elə məndən birlikdə o dedi, səbiş də bastı. Bilirdim babaşı dedi. Bilirdim babaşı dedi. Yəni, gələsəm mənə. Həyatımızın çox maraqlı xonikası olacaq. Yəni, gözləyir, zibil maşını da götürürsənsə, orada da hələ bir konu patlatmalıyır. Babi. Bir şey deyim. Gülürük, amma həqiqətən də, qəssabda da ilk dəfə poxa-poxa qatdıq, ikinci də burada da elədik. Ezmir maşınında görəndə var. Gedən bir konu onu eləyək sonra. Gələk, qıdağımı. Allah xoşbəxt eləsin. Hanlı beydin için işləşdi? Çöpçü, bura çöpçü. Ala, mən çöpçünü bilsəm nə biləm, o uşağın burnundan fırırla xütləyindən poxsür tökülür, o çöpçü onu biləm. Ayda, sən nə daşın? Babaş, gəl mən sən qucağıma, Allah belə biz çıxmaz. Hə, gəl, İslam, gəl mən sən qucağıma. Kimisə aldım deyəsən? Ey, bir an aydın, imkan ver mən sən qucağıma. Babaş gətir, babaş gətir. Nə oldu bu maşını? Maşını yoxu, mən sənin qucağıma aldım, bıraxdım. Almadı, almadı.
Sen gazan. Atar. Ben çöpçü olmadım. Ben çöpçü olmadım axı. Ha, eyviyor. Ben rahatım bura. Gedirik uşaqların burnuna fırlamaq sürməyə. Bak, o ev başından çöpçü. Ah, yazırlar divarlara falan çöpçü 2 manat 50 qəpik, nə bilim. Görməmişəm, ömrümdə hiç görməmişəm. Öyle yaxşı ki görməmsən valla. Davay gəlin hamışə yüzlü. Brat, imkan varsa kalaskanı için atla mənə. Kadeşka. Gözlə. Mən götürmədim, qadın alın. Mən sizi maşından takip edəcəm. Brat, bırak da hemen. Dedim ama maşını değiştim, gelin siz burada gözlüyorum. Böyle geçeceğim valla. Valla bırak, yakışa vezme işte onu. Babaş, onu at yere, babaş at yere onu. Brat, ben aynı anda götürmeliyim maşını. Bilirsen bu prosedur. Gelin üçümüz de aynı anda götürür. Hadi, hadi. Babaş gel bura. Hoppan babaş. Hey babaş dinle. Septim hoppan. Üç. Üç. İki. Hop, bir, iki. Bir. Bu dəfə pisdə öldü. Bu dəfə pisdə öldü. Bunun yeri yox idi. Bu təbii alınmadı. Qoy mən minim. Gözdə qoy təliyim. Arxadakı tələmə. Tələm onu. Bir dən düş. Düştüm bura, sarı şara gitti. Ha bu maç ne neyini? Ha ne var bu? Sen çedin. Burad ne pox yedik biz? Kaldı bunlar burada. Yok, uzak, biraz dur. Arkada demirler var, oraya düşecek, gitmeyecek. Yola koyarlarsa düz değil, yola. Burada tongal yandırak bunlardan. pardon, görmedim, bu neydi? Sertem duyuyor şu tane. Öyle onları telif çıkartmak istiyorum da. Hayır, gelemez. Bir kez zibil yığan idi ha? Zibil artırdı, dertsin ha? Brat, sizde destek dansı burada. Brat, Tanrı'dan dua edirəm ki sizə kömək eləsin. Düşən maşından. Sən məndən. Öldün. Ay sənin ağır. Öldün Brat. Sən polisə şikayət edəcəm atana. Hadi Tanrı, get Nadi Tanrı. Get Nadi Tanrı. Yerdə sürüyürsən, aya yerdə sürüyürsən. Zibil yığışdırmaq bu deyil. Nahid, bir dənə də zibil artırdın bizə. Burad, Burad bir dənə də zibil artırdıq. Babaş yıxıldı maşının üstünə. Yeri süpürmək bu deyil. Yıxıldı yövzə, vurub öldürdü demir. Yanıma çıxdı, mənə yumruq vurdun. Sən nə gözlüsən, özümü müdafiə eləyəcəm təbii ki. 2500 çıxsa onun yarısını sən alacaqsan. Brat, mənə sən hücum elədin, mən də özümü müdafiə elədim. Gedib polisə şikayət elə bilət özünü. Gedim elgəmət ağa. Mən sən ha öldürdün. Videom var, sübutum var, brat. Mənim yanıma çıxdın, döydün. Sən məni öldürdün. Sən məni döydün, nə gözləyirsən? Aya, mən səni dost sanırdım. Brat, mən sənin məqsədim öldürmək. Mənim məqsədim səni öldürmək deyildi. Sən çıxdın, maşından yıxıldın. Brat, maşından yıxıldın. Brat, maşından yıxıldın. Yox, buradayam. Maşından yıxıldın, brat. Buradayam. Ha, elə yox, deyirəm sən maşından yıxıldın, ona görə öldün. Ha. Buradayam, deyirəm. Sən maşından yıxılmadın, maşından itələndin.
Yıkıldın. Bilip bilip bilip. Alo. Alo Burak, ben bunun cebine 2500 bağıştım bu dilim hadi. Aa, 10 deşiye okumuzu deşiye yaktı koy o Babaş! Babaş! Babaş, ne oldu sana babaş? Ha, hiç ne olmadı ya. Olan şeydi. Ya stomp oldu. Buna bak, havada durmuşam brat. Bu teknikanın. Neceyse ona. Bu brat, başarsan kung fu, 5 yıldır kung fu'ya gedirəm brat, bunu öyrənmək üçün. Havada ayaq saxlamaq teknikası. Ver. Dəymir. Əfsətəm. Vəbşin bəylər, gecəniz xeyirə, öpürəm, əziyyət çəkdi üstümüzdə. Tanrı səbir versin sizə bir daha. Bizim kimi bəş bəlalı adamlarla uğraşdınız. Vəbşin, gəl belə elə, nahat, burdan salam söylə izləyicilərə sən. Videoda sən? Videoda deyəndə, nənə kimi bütün macəralarımız videoda dokumentasiya olur. Prosta, belə epik sonlandıraq. Yəqin ki neçənci seri olacaq? 2-3. Nəli? Burdan demək bütün izləyicilərimə salam göndərirəm. Mən də. Like atın. Bir də abunə olun. Abunə olun. Çox süperdir yəni. Yəni Trinkita Septem kanalına abunə olmayan Azərbaycanda heç bir YouTube-ə tanımır məncə. Təbii ki. Sözünü dedi və maşında məndə. Öpürəm ikiniz və təşəkkürlər. Salam mələk, brat. Aleykum. Oba, paltara gəl, paltara. Nədənsə? Sağ ol, zor olarsan. Hardan almışsan bunu, neçə almışsan? Ucuza. Hə, neçədir ucuza? İstəyirsiniz, sizə də var. Hə, gedək alaq, gedək alaq. Mən şəxsən zordur. Stil ləzzət eləyək. Otur maşına, 4 nəfərliydi, otur. Maşına baxırsan, paltarı bıraq. Maşın şeydi, kuruma yoxşuyur. Karin kuruma yoxşuyur. Karin kuruma nədə? Kuruma şeydi, armorlu deyə bu bilmirəm. Armor var eşli. Brat, Karin kuru... Karindir da bu. Ha, bu klassikdir. Valla ben Karin kurum bilmirəm, kurva bilirəm. Kurva perdoli, brat. Şey... Bu maşını neçə almışsan, brat? Bir dəqiqə, 100 min. Bir dəqiqə. Vay amına qoyum. Sən şaqqanın var səfir. Ha yox, maska imiş. Brat, maskanı taxmışam, başım yekədir, çıxmır. Gəldim. Ha, maşını, demək maşın 60 mindir. Mən 100 min almışam. Soxublar? Ha, əldən almışam. Ha, soxublar. Ha, şey, bir dənə dostum var idi onunla. Hayırlısı. Sana kim prova verir brat? Bu şerde verir sana prova. Ha elbirdim şey oldu. Yolda düştün ona göre arkaya baktım. Brat, bu arada demedim. Ben aslında bloggerim. Hayatım hakkında blog çekirim. Ona göre senin bu paltarın hoşuma geldi de yani. Ha gel. Yani böyle bir sen blogumun stiline uygundu. Ağ qara. Girin bu de. Oldu. Qəşəb palto gördüm burada. Allah, mən qəşəb palto gördüm. Sənsə babaş, orada üst içi var. Orada rəngini seçirsən. Burad, mən qəşəb palto gördüm burada. Benzinin, qarpız kəsiminə getdi. Qarpız satmağa gedək də Burad. Bir dənə apar da mən qarpız satmağa. Ha, uzaq dur. Yaxşı. Uzaq, bu cür maşından uzaq deyil içəri. Yaxşı, babaş istəyəm, nə istəyəm deyəm, gecələ maşınlarımı göstərəm, hansını istəyəm al. Aha, burad alın. Oooo. Oooo, driftəcə. Of. O maşın. Yenə bəxtin gətirdi o. Mənim abilə kələ kimiyom oğlaşdı. Niyə oturur driftə? Brat, sən oturmaqdan keydi ayaqlarım, məşq elətdirirəm. Aa, uğraşdı, gör nə, kələ kimi yəni. Makasetim var.
Motosiklet istiyorsan. Motosiklet, brat. Motosiklet, motosiklet. Neçə nəfər idi, brat, motosiklet? 2, 2, 2. 2, ha, neçə versən, brat? Bunu. Aha. Ha, 4 nəfər idi al. Aa, 50 minim çatmıyor, brat. Motosikletin özelliğini diyor da. Brat, biraz ucuz bir şey ver de, brat, indirim de la. Maşın alacağım ya, maşın veririm. Ne tarzı? 4 nəfəri götürdüler. Brat, 4 nəfəri bir şeyin yoktu. 4 nəfəri yok, 2 nəfəri yok. Brat, zordu ama benim zevkim... Ah, nito. Bak onda buna. 6000 veririm gel. Maşına geldi 3000 almış ha. 30.000 de yığdırılmasına veririm. Kemal ağzını. Hala şunu ver. Allah sen bunu. Allah bana. Murat, neçə versən bunu? Ha, özgü ben 30.000 de. Yazıp ben drive edeyim. Ben test drive edeyim Murat. Ay nömrəsine bak. İstediğim maşının önünde. Aa, lezzet elada. Lezzet elada. Bir şey deyim, bu maşın benim yüreğime yattı, biraz indirim elə götürün brat. Şey, sürün o maşınları, sürün benzin falan doldurun, mən işe çağırırlar. Siz şehirde fırını mən sizi tapacağım, davay. Aha, yaxşı, bəs maşın benim deyil, almaq istəyirəm brat. Ha. Davay, otur babaş. Kapitan danışarı, babaş sen motosiklet emin. Açanmır axı maşını bu. O da var. Otur, görev babaş oturabilir, ha, düşür. Kapitan indi de, kapitan. Ay, kapitan. Hoy. Bir tane düş gör tazdan binebilsen. Ha, şu. Maşın yersin taniyire bıratıcı. Babaş, babaşa ne geldi? Babaş yakışsan. Babaş, her şey binebilir. Kız da gelsin. Pı. Abi ben gittim davaya. Adam maşın çok zordu. İdarəsi çok hoşuma gelir. Brat, maşın çok zordu, idarəsi çok ləzzət edir. Ara gedirik. Brat, mən gedirəm qarpız kəsməyə, sən şeye ged. Gel belə danışa danışa gedirik. Aha, zor, bir dənə de görüm hara gedirik. Mən gedim qarpız kəsim də, brat. Mən də gedim ət kəsim. Hədə, heç bir şey, zor. Alo. Hoy. Nasılsın, səhvdən? Brat, burada necə, hə, mən gedirəm qarpız şeyləməyə. Qulaq as, bir dənə sual verim. Burada necə eləyə bilərəm ki, basılı saxlanmayım düyməni? Düyməni? Telefonla danışmaq üçün. Heç olmadı. Ay, belə. Ay, sənə bu maşın çox zordur, düzdür. Pavarotlarda axır, amma zordur. Zordur. Alırsan? Alın, bir dənə sual verim. Gözde, danışarak da gel bir tane şeye. Salam. Salam aleyküm kardeş. Aleyküm salam. Yolda kalmışım Gelin sizi yol, ben bu qəssabı işine gedirəm. Sizi yol üstü atarım. Aa, eyni işte işleyirmiş ki. Ben de qəssab işini işleyirdim, sonra gözüm qaraldı elədi. Haa, paltarınız yoktu görürüm. Paltarsız işleyebileceksiniz ki. Bildiğim kadarını yok, bu sağda istiyorsunuz. Necə? Qəşəng maşın. Şey istəyirsiniz, əgər vaxtınız varsa gedək. Ha, olar, olar, olar. Mən çox uzaqlaşmamışıq. Aha, gedək paltarı da sizin də dəyişək. Mən onsuz da yolumun üstüdür. Yolda bir marketə dayanacağam mən. Ondan sonra da gedə bilərik rahat. Olar, ha. Qəşəng olar, evə söhbət edib gedək, gələrik. Ha, baxdı tezdə. Yenisiniz, brat, bu şəhərdə. Eynən, eynən, ha. Ha, təzə gəlmişəm. Allah, gözəl. Bu arada benim adım Sep'dim.
Sep? Septem, bəli, çox qəribə addır, çox ümid edirəm, çox belə çətinlik çəkməyəsiz, amma Septem, bəli. Hə, mənim də adım Dənizdir, yox, çəkmərəm sıxıntı, rahat olun, yaddaşımda qaldı yəni. Hə, çox gözəl. Belə normalda blogeram, həyatım haqqında çəkirəm, amma bu şəhərə gəlmişəm. Yeni həyat. Nə qədər abunəniz var? Təzə başlamışam. 1500 nəfər var da hələ ki. Başa düşdüm. İstəyirsiniz bərabər mən də köməyim, bərabər videolar çəkək. Niyə də yox, niyə də yox. Bəlkə də tak. Mən deyəsən yolu səhv saldım. Bir dənə yola baxım. Yox, yolumun üstüdür, yolumun üstüdür. Ha, məndə bu opsiyon da, vaxtınız olsa baxarsınız. Bu elə sizlə müraciət edirəm. Dəniz. Ha, Dəniz. Dəniz elə-belə istəsən YouTube-da baxa bilərsən Trigenta Septa. Üzr istəyirəm zəng baxıram. Gedə telefon alıb telefondan baxaram. Yo. Oy, brat, mən burada bir dənə qaqaş Dəniz adlı bir qaqaşı götürmüşəm. Bunu da bu iş yerinə yol ıslatacağam. Tak ki siz orada gözləyin. Gəllə məndə. Harda sanki, harda sanki? Mən bu... Ət kəsən paltarını dəyişməkdə. What the... Şeydir. Hara gəlin, onu deyim, mən ora gəlin də, sizi orada gözləyəm. Hara gələsən? Qarpız satışına gəl də sən, mən orada saxlayacam yolda. Ey uzaqda olan o qarpız satmaq. Bur, ha. Ha, uzaqda olan o, qarpız olan yerdə. Gələn, yaxşı. Ha, bu arada mənim dostlarım da var burada, Kakras. Hələ Kakras onlarla da görüşəcəm, onlarla da tanış edirəm. Eynən, süper olur. Belə şəhərdə tək qalmaq da pis olur da, baxma. Başa düşürəm. Mən də bu şəhərə köçəndə tək gəlmişdim, sonradan bir-iki nəfərlə tanış oldum, sağ olsunlar. İzah elədilər şəhərdəki vəziyyəti. Burada saxlayıram paltarı, tez bazar dəyiş. Eynən, tez gəlin, tez gəlin. Siz ət işini kəsmək zadardan öyrəmsiniz. Mənim deməli dostum var, tanış olduğum burada. O sağ olsun. O sağ olsun, hər şeyi öyrətdi mənə, nə lazımdır. Yavaş-yavaş işlədim, biraz pul yığdım. Bu maşın mənim deyil əslində, onundur, sadəcə test drive üçün götürmüşəm. Görəm, xoşuma gəlir, bəlkə aldım. Neçə olur maşınlar? Maşınlar hər qiymətdə var, yəni 07 də almaq olar, amma 07 biraz necə deyərlər, çətin məsələdir, geri xüsusi sənəd falan, xüsusi ödəniş. Amma belə maşınlar var da hər qiymətə, maşınlar başlayır 17 mindən səhv eləmirəmsə, sürətindən falan asılı olaraq dəyişir təbii ki. Haa, başlamışdım. Yəni bir 100 minə zad olanda qeşək normal maşınlar səndə. Təbii ki, ha, 100 minə Babat Karin var. Biraz da yığdırmaq götürsək, bir 100-150 minə falan babat bir maşın götürmək olar yəni. Bu hələ əlavə olaraq da bu şəhərin, necə deyələr, icra hakimiyyətindən əlaqə saxlasaz, onlarda xüsusi 06-07 maşınlar var. Xüsusi icazə ilə, xüsusi razılaşma ilə ala bilərsiniz. Haa, başa düşdüm. Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ümumiyyətlə, şəhər haqqında təəssüratı nədir, Dəniz? Necədir şəhər səncə? Yəni, biraz eşitdiyimə görə, yəni birisi var idi, deyirdi, belə çox insan var falan filan. Yəni, o qəşə bir şeydir. Çünki çox şəhərlərdə karantinə görə heç kim çıxmır sonra. Yəni, burada deyirsən, o qədər qanun sərtləşməyib, yəni. Yox, burada sakitçilikdir, çox. Yəni, cəmat, insanlar çıxır, niyə də yox. Bu şəhərdə deyəsən, elə ümumiyyətlə alıblar bu şəhəri karantinə. Yəni, vaxtında giriş yoxdur, çıxış yoxdur, amma insanlar rahat yaşayır yəni burada. Eynən. İnsanlar mədəni, gülərüz, yəni, kömək eləyirlər həmişə lazım olan yerlərdə, lazım olan vaxtlarda. Başa
Bu arada maşın modifiyesi geçekti abi, altından çıkmışıq. Haa, hoşuma geldi. Hiç fikir vermemiştim karanlık düşene kadar. Bu YouTube'a çektiğiniz video çekirse, montajın counter'larını ilerleyen de, counter'ınızın sistemi necədir? Haa, kompüterimin sistemi, kompüterimin sistemi. Mende demeli iş notebook'udur ama babat sistemi var. 16 RAM'dı, i7-8'inci nesildi prosesor. Aha. Videokart da 1050 Ti GTX. Mende de bir tane var, ben de böyle YouTube işlerini çekirdim ama işlemcim pis olduğu için rahat şey yapamıyorum. Artık GTA diye bir oyun var, bilirsiniz. GTA 5. Aha, böyle böyle. İşte onu oynadığı da arada mesela harita zat yüklenmiyor, girdim yerin altına falan işlemci ayarı. Alıp pis oldu. Ekran kartım 1050 Ti'ydi videokart. Ama işlemcim Pentium G4400'dü. İstiyorsanız ve bakarım benziniz azalıp. Benzin yəqin ki çataraq, qaydan da benzin vuraraq. Hə. Qəşəy yıldırım çaxıraq, yaxşı zat. Siz pəncərəni bağlayın. Yaxşı zat girməz. Fərqi yoxdur aslında, tez tunelində yerlə çataraq az qalıb. Ve yolda zaten market görsün, saxlayarsınız böyle telefon alın, böyle nömrə zat lazım ha, var ha, yani. Ha ha ha, onlar telefon burada 1500 dollardı. Yani buranın, bu şehrin valutasından. Rahatdı. Hmm. Mende de azda 2800 falan var. Yemek falan almışsınız da yani ki? Yok yok, işten başlamam. Ha, yemek almak lazımdı, vacibdi yemek. Tak, ben bir tane burada tez bazar, mende sumkada qarpızlar var. Qarpızları tez bazar satın burada. Aha, aha. Devam edelim. Aha, yaxşı. Ve... Gelebilirim mi? Aha, aha, bəli, elbette. Qarpısı da... Aha, demeli xəritədə var da, xəritədə burada kvadrat içində dollar işarəsi görünür xəritəni açsan. Deməli orada bir yerdə qarpızları yığmalısan, başqa yerdə kəsməlisən. Yəni qəssablıq işinə oxşuyur, amma biraz fərqlidir. Qarpızda daha çox qazanc olur, satışda zor, yoxsa? Təxmini fərq eləyə bilməmişəm, düzünü desəm. Əslində qəssablıq başlanğıc üçün ən yaxşı işdir. Yəni qəssablıqla da davam eləsən, əncə yaxşıdır. Yəni qəssablıqla yığmışam da bir 40-50 min yığmışam. 40. Ha, polislər bir dəfə öncərmə elədi, qırmızı ışıqda keçdim, onu çıxmaq şərti ilə yaxşıdır, yəni 45 min falan yığmaq olar. Tez bir zamanda. Nə qədər təqribi? Tez bir zamanda, yəni maşın verir özü, baxır nə qədər işləyirsən, yəni işlədiyin qədər alırsan da pulu. Bir dəfəyə yığırsan da, bir dəfəyə 7 min alırsan bir gedişə. 7000'e kadar. Bir geçiş 7000. Benzinde bildiğim kadarıyla 15000'di. Yok, benzin benzin çok az. Çok ucuzdu burada benzin. Ümumiyyətlə təxmini polunu bak 60-70 dollar elir. Böyle burada bura baxan eləyən belə şeylər var. Polislər var, nəzarət eləyirlər. Hal-hazırda şəhərdə 3 həkim var. Taksis şirkətləri yaxşı işləmir, heyif ki taksilər yoxdur. Mən qarpızları satdım, gəldiniz, gedək biz yolumuza davam. Ha, bir də başqa 5K, bir də baxıram avtosalonda işləyənlər var hal-hazırda. Mexaniklər yoxdur sadəcə. Ha, başa düşdüm. Tak, biraz bir anlıq çarşdım, özür say. O problem yok. Arada gidip gelir, bilsem. Mende de olur ha, arada belki gözüm şey olur. Aha, gözüm şey olur. Uşaq vaxtı xəstəlik keçmişəm prosta. Yani, uşaq vaxtı atıb tutublar, yeri düşmüşəm, arada gözüm qaralır. Demek, mende de şeyler çok olur. Bu arada benzin şey yani sonra. Alo. Bura teştirəm. Mən qarpızları satdım. Şey, yoldayam. Qarpız qəssabına satdım. Satdım, satdım. Qarpız satmağa çatdım. Bura satdım.
R. Da sanki. Mən qəssab yolunda. Zab harada yani. Qəssab trasındayım da. Nə bilim gözlə qoy görüm işarə qoyum. Yaxşı. Vobşəm də qəssablıqda görüşərik də bu. Hətta bu rəng yerdə. Bir dəqiqə. Qəssab paltarını giyinmisən? Ha. Giyinmişəm. Yo mırta yani öz paltarında batras deyirəm tuyuq qanından. Ay brat, qəssablığa gedirəm. Paltarı giymişəm. Toyuq toplama ha? Ha brat. Ha yaxşı, yaxşı. Ha brat, çox sağ ol. Deyəsən işarə qoydun, elə kakras mən də yolu itirirdim deyəsən. İşləmirsən ümumiyyətlə qəssab? Всё, брат, çatdıq qəssablığa. Hə şey deyirdim. Burada dövlətdə bəzən problemlər olur. Ona görə gəlib çata bilməmişəm yəni. İlk dəfə gəldim bura. Ha, deməli onda 3 hissədən ibarətdir. İzah edin prosesi. Biri vaxt, bir vaxt vardı mənə izah edirlər. İndi mən izah edim bir işə yarayım. Deməli burada 50 dənə toyuq götürməliyik. O 50 dənə toyuğu sonra doğramalıyıq. Sonra da doğrayandan sonra paketləməliyik. Paketləyəndən sonra da şəhərin mərkəzində aparıb satmalıyıq. Ha. Bir gedişə dediniz 7500 saat qazanarıq da düzdür. Ha, 7000 falan bəxtə baxır. Əgər sezonudursa, vaxtıdırsa mağazinlər 7000-dən çox da verə bilər. Amma adətən 7000-dən çox yuxarı olmur. Yaxşıdır, Allah bərəkət versin. Amin, brat. Bu arada Sepiydi de düzdürdüm yani böyle karşılarına. Septem, septem. Ama bu da dostum ben Nahid, septim. Nahid. Yolda demeli dəniz atdı bir qaqaşı götürdüm, tanış oldum. Yol üstü attım bu işe. Sami. Aleyküm sağ ol. Septem, mən işten qaladılar. Niye brat? Deyirəm da həkimlik sənlik deyir, sən baytarlı oxumusan. Ha şey deyir, hə, bura şey maşından gəlmiyor olmaz. Ne şey maşından? Mən şey iş maşını ilə gəlməyə hazırdım. Aa, brat, biz də kiçik xaltura alıq elədik də bu gün. Aa, şeydi, polisdə görsən mərdəzidir. Ciddisən? Aa. Aa, gəlməyəsən. Allah. İlləqəli severiz. Babaş hardadır, babaş? Babaş bilmirəm haralarda atdırır, amma babaşı tapmamışam hələ ki bura. Babaşa bir dənə zəng elə görərlərdi. Aa, o benzin satmağa gedir deyəsən. Bu arada 20 tane toplayabildim ben. Ha bu arada septem. Septem. September. İngilizce de sentyabr. İngilizce de sentyabr oxşuyur ama septem. Ber yoxdur orada. Ha, okay. Kanalın adı da öyle eynidir. Böyle bakmak istesen hayatım hakkında falan orada. Aha. Bakacağım. Telefon alın bir tane. Aha yol üstü telefon alarak. Yolda kalmasak tabii ki. Yani bence yok. Bence bir ar. Bence var. Nahid. Agada. Agada az telefonla danış. Geldi. Kim gəlir? Mən gəldim, hə. Hə, yaxşı elədim. Brat, planımız nədir bu günlük vəbşi bizim? Nə bilim dedik də. Bən neçə nəfərsiz tanış olur. Biz, mən gəldim, bu deməli köçəndə bura Nahidlə tanış oldum. Təsadüfi şəkildə öz köhnə qrup yoldaşımı da tapdım burada. 2 nəfər. Hə, 2 nəfər. O birisi sinif yoldaşımı da tapdım burada. O da təsadüf şəkildə bu şəhərə gəldi. Hə, təsadüfdür də bura. Hə. Və heç bir şey. Hal-hazırda bu dəqiqə kiçik 3 nəfərlik qrupdayıq. İstəyirsən bizə qoşul, bizlə fırlan, belə əyləncəli tapsan. Bizlə bir yerdə böyük planlarımız var. İndidən Brony deyir. İndi dən hələli bir nöqtə yazmayacaq, burası davamını gətirməmişik. Bir dənə bir nöqtəmiz var. Ha, bir nöqtəmiz var. Mındar-mındar işlərlə məşğul olmaq istəyirik. Belə 10 pul yığırıq hamımız. Eynən. Mən də onu deyirəm. Belə illegal işlər necə gedirəm? Nahiddir bizdə o professional o işdə. Mafya, onun mafyada danışmalısan. Biz illegalıq. Mafya? Ne güzel. Var bura baxalım. Yox, bir dənə deyəcəm. Mafya illegal iş istəyirsənsə. Aha. Tuyuğu göstərsin, bura tuyuq mafiyadır. Mafiyalarla danışmalısan illegalı. Bən tanışdıra bilərsiniz? Mən
Tanış mafyan var da. Tanış mafyan var, evet, mafyaları tanıyorum. Prost bilmem, dağıtırlar. Biz özümüz mafya atsak biraz. Eynen, süper olmaz. Biz özümüz. Aha. Şeydi, seftim, oynayacaksan her gün yukarıda. Her gün oyanmalıyım, her gün işlemeliyim Murat. Şimdi bakır da hiç olmasa da yani olmaz en aslında. Aa, gün aşırı var. Gün aşırı ha, 1 saat 30 dakika hiç olmaz. Ay olar, elə bilsə olar Murat. Prost indi biraz pul artaq falan, hələ mən səndən maşın almalıyım, sənə razılaşmadıq. Tak, mən toyuqları doğradım, gedək paketləyək. Ha, siz bir dənə işinizi falan həll edin. Gedin satın o şeyləri, toyuqları. Mən bir dənə görürüm, mən niyə işdən atdılar, gələcəm. Yax, deyirəm də sən baytarsan, sən həkim deyilsən. Septem. Bəli, Murat. Bərabər belə bir şeylər eləsək, 3-4 nəfər kişi olar ha. Yani. Aha, bu biz deməli Nahidlə danışdıq, belə arada fantaziya falan. Dedi ki, bəs mafiya ailəsi qurmaq istəyirik. Aha. Dedi ya, əla olar, kakras məni izləyən adamlar da maraqlı ola bilər, yəqin qoşulur. Eynən, eynən. Eynən, eynən. Dedim heç bir şey, sadəcə bir bizə müəyyən bir maliyyə lazımdır. Müəyyən bir maliyyəni taplayandan sonra da təqribi nə qədər? Təqribi nə qədər? Azından bir maşınımız olsun. Sonrasına da baxaraq. Bir silah almaq lazımdır. Eynən, eynən, onu deyəsəydim. Silah da, silahı Nahiddən soruşmaq lazımdır. Silah çox bahadır burada, çox çətindir. Və silah əgər tutularsa, təbii ki, içəri aparırlar, içəri basırlar. Amma lisenziyan olsa işlətmək olar. Lisenziya isə rəqəmlər adamları qorxudur da, yəni milyon yarım pul ödəməlisən ki, sənin lisenziyan olsun. Ha, çox imiş. Yəni belə danışdıqsa hər şey danışır. Yəni mən bütün şəhərlərdə hər şeyi mən sallamışam. Prosto bura gəlməm səbəbi eşitdim tezə şəhərə çıxdı. Prosto baxmadı təzdən tezə buranın rajonlarını falan bilmirəm. Dedim yəni belə mənə də maraqlı yer. Ha, normaldır onsuz da, yəni belə ilk dəfədir ki belə bir şəhərə gəlirəm. Mən də yani sıfırdan öyrənmişəm əslində. Hə, ilk dəfə də gəlsiz. Yo, mən harası bir minimum 10 şəhər görmüşəm. Yəni 10 şəhərdə də bir tərəfləmək çıxmasın. Yəni şəhərlərin baronu mənim. Prosto polislər falan hamısı birləşdi. Biz də qaçmaq məcburiyyətində qaldıq. Onun yerdə bu şəhərə qaçmışıq. Görək də nədir olacaq. Ha, mən özüm o birisi şəhərdə də milyoner idim falan. Yəni varım idi babat. Məsələn, kanalda əvvəlki həyatım haqqında var, macəralarım haqqında videolar. Baxarsan görərsən, əvvəlki həyatımda milyoner idim. Doğradım toyuqlar. Doğradım, doğradım. Ha, milyoner söhbətindən sonra toyuq söhbətinə keçmək biraz şey oldu. Eynən, deməyin. Mən də axırıncı dəfə İtaliyadan Lamborghini gətirmişdim. Aha. İndi maşın tapa bilməm yetməyə. Can, can, inşallah Murat. Bizlə hər an bir şey eləyərik sənə bizdə. Eyni. Bu arada Discord'da adınız nədir? Discord bilirsiniz uygulama. Discord'da var, var. Discord'da adım nədir? Uy da bilmirəm Discord'da adım nədir. Baxmaq lazımdır. Mənə kanalda videoların altından birindən yazsan şey eləyərəm. Hələ? Hə, əlaqə saxlayarım. Hə, Discord falan. Ya yani məndə deyəsən mood məni idi belə bir şey. Yəni tam yanda da telefonu itirmişəm. Baxarsan direkt Discord'da yazaram bir yerə görərsən yəni. İstəsən qırağa çək. Belə edək. Okey. Ala gedirəm toyuqları satmağa. Yaxşı, gedin mən də şey görüşərik. Bax Karim, Karim budur bu arada. Ha. Aa, Karini, Karini 10.000 verim sat da Murat mənə. Karini. Murat, Murat 3 günlük də qul işləyərəm də şəxsi, nə olar ki? Zarafat edirəm, ha, gəl, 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 az danış. Zarafasız o maşınla qaçma olar ha, boyu sən. Danışarıq, yaxşı zəbdir. Yaxşı, danışarıq, bu maşını almalıyam səndən elə. Haa, alarsan, alarsan, davay. Başın, çox əyləncəli komandamız var, ha. Eynən, mən də bir axtarırdım. Yaxşı olsun, şans oldu yəni. Görürsən də Murat. Bir dənə mənə zəng gəldi, zəng götürüm, sən şəhərə nöqtə qoy da toyuq satılan yerə. Yaxşı. Oy! Oy, Murat! Ay, girirdin, yaz qaladı bana.
Ay girdi lap yaxşı. Sən keçən dəfə mənim yük maşınım aşırdan da olurdu. Bu dəfə mən sənin aşırdan da olmaz. Özdə sənin maşınların tamam. İkisi də. Yəni may girmir bura. Nə isə gedirəm də danışmağa görüm bunlar məni yatıblar. Kimlə? Ay mən sad deyirəm. Sən diplomun yoxdur. Həkim diplomun yoxdur. Sən baytarsan. Hə, danışa demə və sən maksimum babaşı müalicə eləyə bilərsən. Baba şanı bu arada. Ala blə, benzinim qutardı. Qutardı. Ala, mənim benzinim atsan az qalı və yaddan çıxdı doldurmadım. A, qabaqda var. Orda xəstə gəldim sən. A, qabaqda varsa zor. Nə benzinə. A. Nə də baxdı var. A, qabaqda varsa indi çatırıq, yox, çatırıq. O arxadan gəlir. Ala, nə istəsən məndən Nahid? Nə istəsən məndən? Nə gülürsən? Sardaya benzin gelsin. Məncə dayanma, məncə dayanma. Gidək, benzin çatmıyordu. Bilmirəm, benzin son damcılarını çəkir, tökür, çıxardır. Mən inanmıram, heç çataq, amma yaxında varsa çatdıq. Ala, qoyub getmə. Ala, Nahid, qoyub getmə. Gey tələ maşını. Ala, qələt elədim də benzin eləmədim buna. Mən dedim də, bəlkə benzin. Dedim çatar yəqin ki. Getmir. Nahid, tələ də atsanız benzin kalasına, kalankasına ki. Tarıyıram, çəkdim. Mən kəməri taxım. Ala, butulkaya benzin doldur, gətirə bilərsən. Qal, mən düşün. Ay, Dəniz, Dəniz, burad, nə oldu sənə? Hə, yox, yaxşısan. Hə, gəl. Nahid, nə eləyəcəyik, Nahid? Nahid, nə eləyəcəyik? İtələ, burad, haysa, itələ, atsana. Az qal, çatdıq, bas soldadır. Amma patron çıxacaq, yəni. O, ortadan getmə, nə olursa. Maşın partlamasın. Ala, maşın düz dilir, brat. Mən bu maşını endirimdən alsam olar səndən. Hazırdasın. Maşın arxaya idi. Vsyo, brat, çezdik. Doğrudan. İtələmə olur. Haa, maşından düşün, shift E'ye basın, itəliyin. Olmur olmur. Şeydi, Zövdə, maşından düş, itəliyin. Ala, haraya kimi, ala, haraya kimi, yaxşı. Yaxşı. Burad, haraya kimi itəliyəcək belə, o görə biz nə dedi eşitmədim? O nə dedi babişə? Düzün deyim, mən deyim. Prosti yaxşı yaxşı dedim, keçdi. Allah haqda qalmasın.